Ay belə hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Azad Azərbaycandasınız. ATV kanalında 5 gəlin başlayır. Yavaş-yavaş mən də pilləkənləri düşüm. Necəsiz, yaxşısız? Mən də yaxşıyam, indi bir qızlardan da soruşaq. Qızlar necəsiz? Hə, yox, yaxşıdırlar. Maşallah, yaxşıdırlar, indi lap yaxşı olacaq. Bilmirəm, məndən küsüblər, özlərindən küsüblər. Bəlkə yaylıq ala bilməyən, yaylığı verməyən qaynanadan küsüblər. Deyə bilmərəm, amma ilk tapşırığımız nədən ibarət olacaq? Birazdan görəcəksiniz. Yəni, bir anonslara baxın, mən də keçim bu tərəfə. Hə, indi mənə deyin, görüm, niyə küsmüşdünüz? Niyə üzülüşdünüz? Çətin işdi, olsuz. İşləməyən dişləməz. Bundan da çətin işlər görmüşsünüz, qızlar. Deməli, nə edirik? Bəli, çətindir. Ən çox da bu sarı kökün çubuqlarını rəndələmək çox çətindir. Çünki sürtkəcdən keçərkən əllərinizi də qoruyun. Ola bilər ki, dərinizə xəsarət olsun. Amma bu da ki, nə var burada? Nədir? Döyəş deyincə. Alışmışsınız, hər şey elektrik, belə jüj-büj hazırdır, elə deyil. Bir balaca da iş görmək lazımdır. İşimiz nədən ibarətdir? Qızlar, özünüz qərar verin. Birinci sarı kökə eləyirsiniz, yoxsa qara sütyot döyəcəksiniz? Ölmə ölməkdir, xırıldamaq nəyə lazım olsa, ikisini də eləməliyik. Qararı süt verin. Çətindən, sarı kökdən başlayaq. Biz 5 dəqiqə vaxt verəcəyik sizə. Burası ayrı-ayrıdır. Hə, ayrı-ayrıdır. 5 dəqiqə ərzində görək qızların hansı daha çox sarı kökü rəndəliyə biləcək. Beləliklə, 5 dəqiqəniz gedir. Cət, cət, cət. Bəs dedim, ehtiyatlı ol da. Barmağını zədələdi Günay. Dedim, axı, ehtiyatlı ol. Beləliklə, son 1 dəqiqə 13 saniyəmiz. 10 saniyə, getdik. Maraqlı odur ki, hamısı mənə baxır, niyə? Hə, mən də bilmirəm, niyə hamısı? Sənə baxmıram, neyini mostiqamətdəsiz? Zeynəb də sənə baxıram, bu bir də heç çözü çəkmir. Mən ora baxıram. Boylanır, öncə boylanır ki, bir. Bir tondur, bir tondur. Son saniyələriniz qaldı, qızlar. Stop, stop. Hə, nətərdir vəziyyət? Uy, uy, uy. Uy, uydur. Bəli, yaxşı-yaxşı çırpın. Söyləməm sənə, yuldu-yulduya. Yaxşıdır. İndi nə inirsiniz? Bunu qoyuruq kənara. Qoyun onu kənara. Onu bu kənara qoyun. Hə, kənara. Biraz istəyirsə dincəlin, 1-2-3 saniyə. Barmağını zədələyən Günayın vəziyyəti deyəsə ağırdır. İndi biz təcrübəyatın çağırmağı. Məcburiyyətində qalacaq. Salfetka lazımdır. Nə ilə lazımdır? Eybi yox, biz verərik də, istifadə eləyə. Elə, hələdə bir dənə də. De, başlayaq, başlayaq. Elə də, belə deyək də, çətin bir iş deyil bu. Sadəcə, biraz fiziki güc lazımdır onu döyməyə. Bax da, Günay, elə bil ki, kiminsə başını əzirsən. Getdik. Gel, gel, gel.
gözəl. Əlinizdə var, onu ələkdən keçirin və nəticəyə baxaq. Deməli, bizim salfet özünü qoyanda 2 qram gəlir. Ümumi indi burada nə qədərdir? 9 qram. İkini də çıxırıq, 7 qram sən stil çəkmirsən, çəkməmsən daha doğrusu, əzmirsən. Getdik, 2 qram nəzər alsaq budur. 2 qram stilin, bu nə qədər idi? 7 bu, 2 qram da bu. Oba! 12 qram stiotu əzib bizim ayda, məncə səndə daha çox olacaq. Hə, məncə də. Aha, gətir boşaldı. Sarı kökünü ver. Aha, 2 səndə sarı kök, 3 qram səndə. Heç əslində eləmədiyim bir işdir. Birinci dəfə idi sarı kök çəkdik, yəni keçirdik teorkadan və bir də ki, istiot əzdik. Məncə, heç vaxt eləmədiyimə görə, birinci dəfə olduğuna görə normal idi. Gəlsin indi Zeynəb. Zeynəb ilə əməlli başda burada iş gedib. Deyirəm də, 15 qram Zeynəbin çəkdiyi istiotdur. Yaxşı nəticədir. Və nəhayət görək, qızıldır, qızıl, qızıl qiymətlər. Afərin. Əslində, çox yorucu bir yarışdır. Əsas da qollar üçün yorucudur. Amma keçən dəfədən bilirdim ki, mən keçən üçüncü olmuşdum yarışı. Bu dəfə nə olur olsun, birinci olacaqdım, oldum da. Düzdür, qızlar bəzən belə baxır, amma deyinəmək lazımdır. Gərək bir az diqqətçil olaq və hər keçən yarışa diqqətlə izləyib yadda saxlasaq, inanın ki, sizdə də alınar. Niyə zəif iş gördün? Bilmirəm, əlimi əzdim, bəlkə də ona görə elə oldu. Hə, neyin öktar? Ağ bağ, bayraq yoxdur. Salat rəngində bayraq qaldır ki, uduzsun. Bəs salam, işimizi yekunlaşdırdıq. Növbətli tapşırığımız nədən ibarətdir? Əlbəttə ki, mətbəxə keçirik və sürpriz mətbəximiz olacaq. Getdim. Çox çətindir, çünki əlimi əzdim, bəlkə də əlimi əzdiyim üçün uduzdum. Amma yəni, qızlara bir şey deyim ki, ay qızlar, stiot döyəcləməklə, sarı köf rəndələməklə qalibiyyət deməkdir. Hələ o qədər işlərimiz var qabaqda, əsas onlardır, əsas mətbəxdir. Buna görə çox öz öyünmüyüm, yəni. Hoppa! Bax belə. Deməli, biz bugün həftənin birinci günü
istədik bir fərqliliyi də. Bilirsiniz ki, cümə günü bu iki qız, Ayda və Zeynəb, biraz narazılıq elədilər ki, niyə Günay bir yaylıqla növbəti mərhələyə keçdi. Əslində, bax, bu gözəl xanımlar üçün belə bir jest etdi. Gəlin, öz doğmalarımızı bir alqışlayaq. Mətbəxtə analarla, doğmalarla biz yarışırıq bugün. Yanımda dayanan bax, bu gözəl xanım Zeynəbin anasıdır. Artıq ikinci dəfədir ki, siz bu mətbəxtəsiz, eləmi? Yəni, birinci yarışmada da Zeynəbin yanında idi. Adınız necə oldu? Aygün. Aygün son olar. Aygün xanım. Aydanın anası, bir təqdim elə ananı Ayda. Mən anamdır. Adı? Əskinas xanım. Əskinas. Pul deyək, başdan ayağa pul deyək. Nə ki, qərib adınız var. Kim verib bu adı sizə? Valideynlərim. Əskinas. Hə, birinci uşaq olmuşsunuz, yoxsa? İkinci. İkinci uşaq. Hə, çox maraqlı deyək, Əskinas adı. Ərkinaz eşitmişəm, amma Əskinas əladır. İran pulu özdə. Necə? İran pulu. İri pul da, iri kağız pullar oluyor ya Əskinas. Belə. Siz Sovetin dövrü, qədim dövrü. Qədim dövrü, bildim. İri Əskinaslar deyərlər. Əskinaslar vardı, bəli. Olsun, olsun Əskinas xanım. Və Günay bu xanımı da təqdim edərdi. Xalandı. Adını bilək. Sevda xanım. Necə? Sevda xanım. Sevda xanım. İndi hamı tamaşaçılar deyir ki, bugün nədir, Super Sun-dan ancaq bişirəcəyik yeməklərimizi. Yox, Super Sun hazır, qəşən yeməkləri var. Yəni elə lap evdə bişmiş kimidir. Hətta evdəkindən də bəlkə dadlıdır, bəlkə kimsə heç eləyə bilmir. Amma Super Sun-un bax, bu cür gözəl hazır yeməkləri var. 8-mi, 7-mi növü var. Daha belə tas kebabından tutmuş, qarabaşaq qiyməli, yarpaq dolmasına qədər bu barədə biz hər dəfə sizə məlumat verəcəyik. Bugün sürpriz dolu bir gün olacaq. Niyə? İndi mən deyəcəm. La Poli çüzəsə döndü. Priz studio. Gəlsin görə prizlərimiz. Dan, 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 Günay. Bam, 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 açmırsız, açmırsız. Nan, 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 ortalığa qoyursuz. Heç bir şeyi açmırsız. Kim açdısa, oyundan kənarlaşdırılacaq. Heç nə açmırsız. Və nəhayət, Ayda, buyur qızım, bura qoy, can. Və keş yerinə. Beləliklə, beləliklə, ola bilər ki, Günayın yanındakı, bax o, belə deyək də, bağlı, sirli xəzinəni Əskinas xanım dedi ki, mən onu istəyirəm. Və yaxud da ki, Aygün xanım dedi ki, mən ortadakını istəyirəm. Bir sözlə, seçim böyüklərin, icra edən kiçiklərin. Nə olacaq? Biz bilmirik, heç inandırım ki, mən də bilmirəm burada nə var. İndi gəlin belə eləyək. Əziz valideynlər, xalalar, bibilər, analar, nənələr, seçim sizindir. Aygün xanım, hansı qabı seçirsiniz? Önümüzdə hansı qabı? Bu qalsın. Siz? Bu qalsın. Hə, qismət odur da. O da sizin. Baxır nəri? Deyəm. Nə olursa? Çubuqlar olur. Hamı zeyni vaxtı qaldıraq. Tamam, bir, iki, üç, getdi. Deməli belə. Sizdə doğalıq dəməli başdı, sizdə aşqara, bəh, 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 sizdə də ki, kələm dolması da eləyə bilərsiniz, borç da eləyə bilərsiniz. Hə, əhdi borç eləyək. Yox, mən əslində... Batımcan da var, çox maraqlı. Valla, sarım, sarım, batımcan, bu nədir? Hə, bu yemək izini kəşf eləyək. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Burada var da qiyməli batımcan, Super Sun sizin üçün eləyib. Qiyməli badımcan da eləyə bilərsiniz. Mən sizin yerinizə olsam hələ iki nənə yemək pişirərəm. Şorba da eləyərəm, qiyməli badımcan da eləyərəm. Kələmdən nəsə bilirəm, nə bilirəmi? Ağ borş, ağ olmasın. Olsun burada sarımsağı da var. Mən bilmirəm, seçin. Yox, mən özüm elə bilirəm. Bir dənə, bir dənə, bir dənə qızım. Sən kükü demək istəyirdin eləyərsin. Yox, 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 vaxtımız yoxdur. Vaxtımız yoxdur. Hazırıq, niyə edirik? Böyüklərimiz göstərir, qızlarımız da bişirir. Ola bilsin ki, ola bilsin ki, haradasa məsəl üçün Əskinas xanım göyərtinin doğramasına kömək eləyə bilər. Bir 30 saniyəli, bir dəfə, iki dəfə kömək etmiyorlar. Ayrı yox. Yəni duzu, nədir, hamısını bir eləyəcəksin.
belə, burada bütün deyilənlərə riayət olunmalıdır. Məsələn, ay tutalım, mənə yumurta lazımdır, bir dənə aydanın o qabındakı yumurtadan götürün, belə şey olmaz. Nə var, onunla da razılaşacaqsınız. Bir yağı ortaq işlədəcəksiniz, bir duzu götürün. Bax, məsəl üçün, Sərdən indi burada deyir ki, bunu neyinəyim, neyinəməyim? Heç nə, qəşək kotlet elə, duzuna istiyotunu vur, badımcan. Ayrıca kələmi doğrayıb, qəşək yer kökü ilə onu qəşək qızartmaq, üstünə cəfərini doğramaq, ayrı bir şey eləmək. Badımcanı belə qəşək nəsə eləyə bilərsin kotleti. Yəni, sənin seçimin çoxdur. Deyə bilərsən ki, ay, bala, bu turşu, turşu sənə lazımdır, qoy kənara. Hə, arada belə məşğul ola bilərsən. Sizdə məlum məsələdə hər bir şey var. Sizdə də turşu deyəsə sənə mani olur. Yox, mani olmayacaq. Mani olmayacaq. Vəssalam, undu, yəqin ki, o da qazmaq üçündür. Vəssalam, Sevda xanım sənə kömək eləyəcək, deyəcək. Hazırıq? Bəli. Onda belə eləyək də. Beş gəlində. Analar. Analar, belə deyək də. Bir, iki, üç. Beş gəlində analar. Ura, getdik. Mətbəxtə çox maraqlı, belə deyək də, işimiz alındı analarla, xalalarla birgə. Sürpriz bir yemək oldu. Niyə? Çünki heç birimiz bilmirdik ki, üstü örtülü o sinilərdə nə gələcək. Və məlum oldu ki, kim nə bişirməlidir. Mən buradan bizi izləyən bütün tamaşaçıları salamlamaq istəyirəm. Xüsusən də mən bilirəm ki, Ayda Akistafadandır. Ayda, sənin xüsusi belə deyək də, bu dəqiqə izləyənlərin var. Sadıqlı kəndi. Sadıqlı kəndinə kim? Firəngiz xanım. Firəngiz xanımın nəvəsi Elvina. Hə, neçə yaşı var Elvina? 14 yaşı var. Biz Elvinanı, bütün Sadıqlı kəndini və bütün Azərbaycanı burdan salamlayırıq. Çünki 5 gəlin komandası olaraq biz də elə Azərbaycanı çalışırıq ki, qarış-qarış gəzək, öpürəm hamınızı. Ayda, ayda, mən bilirəm də, çünki bax, bütün belə verilişlər efirə getdikcə Aydaya nə qədər zənglər gəlir. Afərin, afərin. Belə, indi yeməklərimiz bugün nə oldu? Mən bilmirəm, siz nə bişirmisiniz? Amma burada bu yeməyin ətrindən səhərdən mən bihuş oluram. Sən demə, bu da Super Sunun belə qıymalı, badımcanlı yeməkdir. Həh. Çox qəşəngdir. Mən sizə deyim ki, heç cəmi 3-cə dəqiqə vaxt apardı ki, mikrodalğalı biz sobaya qoyduq onu, qəşək qızdırdıq da göz qarşısında. Belə, indi haradan başlayaq? Məncə doğadan başlayaq. Doğadan başlayaq. Ayda yenə özünün xüsusi təqdimatı var doğa ilə bağlı. Qaşək aman, dili nəymiş? Aman Allah, qaynana balmış, sevib ölmək. Başqa şeymiş, öldürəcək, qaynana bizi. Yaxşı mənada deyək. Heç tərbiyib eləmə. O oxumağını da keçməyəcək, yaxşı olmasa pis deyəcəm. Elə billəm. Keçim o da. Bu indi Əskinaz xanımın resepturasıdır, eləmi? Onun resept əsasında hazırlanıb olsun.
Aha. Bu belə. Sağ olun qızlar. Aha. Siz də sağ olun. Necə deyim? Əlinizə sağlıq. Yaylıqda deyəcəm, biləcəklər necə. Aha, yaylıq demişkən birazdan hələ bizim bir tapşırığımız da olacaq və yaylığa keçəcəyik. Məsələ burasındadır ki, Beşgəlinin belə deyək də tarixçəsində, tarixində ilk dəfə olaraq bax bu gözəl xanımlar su verin sizə. Hə, bax bu gözəl xanımlar finalda, cümə günü finalda bizimlə bərabər əyləşəcəklər və o həyəcanı öz doğmaları ilə birgə yaşayacaqlar. Bu ilk dəfədir ki, o da sizin qismətinizə düşüb. Belə, elə bir sağlıq deyirəm bizim tarlanın kompetuyla. Çox sağ olun. Nöqtə bax buradadır. Nöqtəni burada qoyduq. Birazdan dediyim kimi əl işinə keçəcəyik, əl işimiz var və dərhal yaylığa. Sən bacı, sən aşdan ərini üzü, qonaqlığından bərqata çürüyücə səndə aş alınmır. Niyə? Yox. Baxdınız dadınıza. Yox, yox, yox. Deyərdim ki, ən belə qəliz olan yemək mənim yeməyim idi. Yəni, konkret bilmirdim nədir. Aşdı, suya qoyursan, düyü qaynayır, olur. Nə bilim, doğadır, qatılın içində göyərtini doğrayıb tökürsən, olur. Ən çətin və vaxt aparan da elə prosesindən bağlı mənim yeməyim idi. Bizim yeməyimiz iki idi həm də. Günayın aşı xoşuma gəlmədi, həm şitidi, əti də xoşuma gəlmədi şitidi, düyüsü də və düyü bərk idi, yəni tam dəm almamışdı, yumuşalmamışdı, nəsə əksiliyi vardı. Bilməyəm, razısan yoxsa? Aşı yaxşı olsaydı bizim kələm qorumasının üstünə döşüb yeməzdi. Aydan doğası qəşəng idi, amma duz az idi. Duz az idi, hə, o da çox. Yemək olaraq yox idi, ümumiyyətlə, yox idi. Verəm də. Bir də indi. Ət pişmirdi, qalındır. Xeyr, pişmirdi yox, çünki onun nə yumurtası var. Nə də çin başqa bir şey yox. Sadəcə ət yox, çörəyi yox, toqa. Qarışdım. Ona deyim ki, ona çünki ilə düyünü qarışdırıb yaxıq dağıtdım. Leynə qarışdırdım. Doğğa demək olar ki, tam normal idi. İndi bizim ağız dadımıza uyğun idi. İndi bilmirəm, qaynana necə qiymət verəcək. Günayın yeməyi xoşuna gəldim, amma düyü quru idi. Biraz, mən deyəlim, yağ az idi. Bəs Zeynəbin? Duzu da bir balaca, mənim ağız dadıma görə. Belə bir balaca, ya, duzu da az idi. Zeynəbin... Yəni, xoşuna gəlmədi yaxşı. Də günay yeməyi. Normal. Normal. Günayda da Zeynəbdə ət duzluydu. O bir şey yaxşı. Elə. Bir söz deyəcəm, hər dəfə qızlar deyir ki, günay paxıldı, günay qiyməti kəsir, günay içi qurtdu falan. Qızlar, bu səfər ki, mən deməyəcəm qiyməti, bax. Xalam deyəcək, buyur xalam. Doğadan birinci başlayıram. Doğa yaxşı idi, amma şit idi. Aha. Şit idi. Bəs kotlet? Çeşdi kotletə, kotlet heç xoşuma gəlmədi. Ona görə ki, kotlet kotlet formasında, yəni düzəlməmişdi, kivis kotlet kimi idi. Soğan qarışıq ki var, o kələmdən qarışıq. Yəni o soğan tiyorkadan keçdiyi xırdacıq olsaydı, lap qəşəng olardı. Bu qiymətlərin verək də. İmkan vermirlər ki, imkan vermirlər ki, beş gəlin, bu kimi nə olub? Aa, Sevcanı buradan salamlayırıq. Sevcanın fincanıdır bir qəşək. Sevcan fincan. Qafiyəyə baxı, qafiyə. İnsan ümumiyyətlə həyatda tək qafiyədə, tək ədəbiyyatda, belə deyək də, tutuzdurmamalıdır. Hər bir sahədə insan gərək tutuzdurmağı bacarsın. Məsəl üçün, Lüdviyyə xanım bunu tutuzdurub. Görün, necə gözəldir. Baxanda deyirsiniz ki, hazır bir şeydir. Yox, oturub bu mıncıqları bir-bir işləyib. Və nəticə etibarilə belə gözəl qəpikləri yığmaq üçün pul kisəsi, qəpik kisəsi deyək də, kaşelyok rus dilindədən belə kaşelyok deyir də hamı.
pul kisəsidir, pul qabı deyək, pul qabı. Və bu cür briloqlardır, çox gözəldir. Lütfiyə xanımın, bunu Səlim üçün alacağım, skripka Səlim tez-tez bizə gəlir, bağışlayacağım ona, görün necə gözəldir, boyun bağı belə. Klon var burada, çox qəşəngdir, elə qızlara deyirəm, görün necə qəşəngdir, incə bir şeydir, çox qəşəngdir. Lütfiyə xanım, əlinizə sağlıq. Çox sağ olun. Bu da elə bir ki, heç də xalça toxuyub, xalça toxuya bilərsiniz. Toxunmamışam, heç yaxın da getməmişəm, amma... Olar bəlkə də. Xalça toxuya bilərsiniz. Çünki o elə xalça tipdə toxuyur. Mən ona görə deydim ki, xalçanı bütün burada o ornamentlər, bütün o gözəl naxışlar hamısı var. Bax, bu cür sırğalarla. Dəyişməyib Instagram səhifəniz? Yox, eynidir. Lütfiya İbrahimova Glay Art. Görsünüz ki, yadımdadır. Və daxil olursunuz sifarişləriniz. Əvvəlcə bir baxın Lütfiya xanımın səhifəsinə və sifarişlərinizi verin. Bunu da mən düzəltmişəm. Bu bizdə məndə hədiyə etmişdilər mənə. Fikirləşdim ki, mən ümumiyyətlə bu cür belə sırğa ağırdır deyə qulağımı çox sallayır, yəni zədəliyir. Ona görə də bunu gətirdim, bizdə daha çox yaraşır Aydaya. Aydaya bunu bağışlayacağım, Ayda Allah. Yəni, istifadə etməmişəm. Bunu mənə bağışladılar, o dəqiqə fikrimdə səni tutdum. Dedim, sənə daha, sən elə libasların da var, ona görə gətirdim onu sənə. Çox sağ olun, bugün sevə-sevə taxacağım bunu. Tax. Belə, indi bəs bizim qızlar nə iş görəcək? Bax, onu bilmək istəyirəm. Bu nədir? Bundan düzəltməlidirlər? O qolbağdır, nümunə kimi qoydum ora ki, belə qolbağlar. Bundan düzəltməlidirlər, belə bir şey. Ay, nə qəşək rəngi var. Gözəldir, nə qəşəkdir. İndi muncuqlar eyni rəngdədir, yoxsa necə? Yox, muncuqlar cürbəcür rənglərdədir. Qızlar indi öz fantaziyalarına uyğun seçəcəklər. Bir tonda da eləyə bilərsiniz, bir neçə tonda da eləyə bilərsiniz. Nə qəşəngdir bu, çox gözəldir. Qızlar, buyurun, başlayaq. Siz orada başqa şey bilirsiniz. Belə bir ideyada verdim qızlara. Belə toxunmaqla nazik qolbaq toxumaq olar. Yəni, xırda muncuq... Artıq biraz çətindir, nəinki bunu yığmaq belə. Onun muncuqları yekədir deyə qəşən görsən. Çox qəşəndir. Amma orada xırdadırsa toxumaq olar. Necə toxumaq olar. Sənə yaraşır da, mən deyirəm, sənə yaraşır belə şeylər. Çox sağ olun. Bura nə qədər vaxt gedər ki, Lütfiyyə xanım? Buna... 5-7 dəqiqə. 5-7 dəqiqə. Gəl, onda işimizi görək qızlar. Mən də qısaca məlumat verim ki, artıq biz final həftəsindəyik. Bəli, 3 yerin qalibi müəyyən olunacaq. 1, 2, 3, bəli. Keçən mövsümdə Zeynəb 3-cü yerdə idi. Amma bu dəfə özünə söz verib ki, 1-ə qalxmalıdır. 1-ə qalxmalıdır, amma ayı da imkan verir. Ayı dedir, ara ye. Ara ye, ara, nə bil Zeynəb. Unut, unut, deyir, Mebil öz evimizə gedəcək. Günay. Günay elə yerində sayır. Günay, Mebil getmədi Türkiyəyə. Bilmək olmaz, qoy elə bunlar elə bilsinlər. Bilmiyorsun. Ax, qızımız türkçə konuşur, deyir, bilmiyorum. Türk mahnısı bilirsən? Yox, bilmiyorum. Nə olub bugün belə əhvalın pisti? Yox, pisti. Qaynanan qızın qolbağı almayıb sənə? Adı almayıb, özün düzət tat. Nə olacaq ki? Nə qızıldan da gecəkdir? Şunə gözəldir. Par-par parıldayır. Nə gətirəcəklər sənə, Günay? Onlar da adət elə bir şeydir ki, onlar gətirmirlər. Yeni ləbəs, aparırlar. Siz üç-üç. Yox, onlar məsəl üçün bizdə belə olacaq da, yəni onların adəti belədir ki, bütün mebildir, qızıllardır, toydur, hər şey onlar özləri eləyirlər. Ax, bir dəqiqə dayanın, qulağınızı açın, eşidin. Türkiyədə cehiz aparmaq lazım deyil. Cehizi də, evi də, eşiyi də, toydu hamısını oğlan evi eləyir. Sonra? Onlar özləri eləyirlər də, yəni. Mən sizə bir şey deyim ki, heç Türkiyəyə getmək ehtiyacı yoxdur. Ağdaşda da, Ağdaşlılarda da belə bir adət var o bölgədə ki, oğlan evi qızın cehizini eləyir. Çünki o vaxtı mən daim oğlu Ağdaşdan qız olanda hamısını daim aldı. Yorğan, döşək, nə bilim, mebel əsasən, əsasən mebeli. Dedi, belədir. Dedim, nə yaxşı adətdir, nə gözəl adətdir.
bizim əl işlərimiz yekunlaşdı. 3 fərqli deməli iş təqdim olundu. Amma əslində mən daha çox Aydanın əl işini bəyəndim. Həm rəng çalarları, həm də burada işləmə var idi. Burada bir başa toxunma getdi, bir başa zəhmət getdi. Bilmirəmi qızlar zəhmət çəkmədi. Biri var toxumaq, biri var ki, eyni istiqamətdə belə də bir istiqamətdə muncuqları yığmaq hər halda. Burası niyə belə elədin ki, bu rəngdə? Muncuq çatmadı. Çatmadı. Ona görə məcbur qaldım o rəng oldu. Çox arzusundaydım ki, belə bir işlər elək, yəni örgənim həm də çox örgəndim, həm də çox xoşladım. Bizə vaxt verildi və vaxt ərzində deyildi ki, qolbaq düzəltmək lazımdır. Təbii ki, hərə öz fərasətini göstərdi. Mən də bax beləcə sevdiyim bu rənglərdən istifadə etdim. Burada dəyişmə gedir mirvari və ağ mirvari qırmızı ilə dəyişir. Bəli. Bu iki dənədir, belə təsbiyi oxşatdım lan. Görün, bu taza gəlinin əyağı düşərlidir, ya yox. Belə, bu belə elədin də, eləmi? Qorxuram, indir də qırılar. Çox maraqlı idi, xoşuma gəldi, bacardığımı etməyə çalışdım. Amma düzdür, Aydədə bəyəndilər, amma ilk öncədən deyilmişdi ki, qolbaq düzəltmək lazımdır da. Yəni, Ayda biraz fərqli düzəltdi, o fərqli düzəltməyi biz də edə bilərdik. Sadəcə bizə deyiləni etdik. Ayda da başqa cür etdi, bəyənildi, indi bilmirəm necə olacaq. Və nəhayət... Hanım, mənim təsbiyim, mən girib bu fəsir. Bu fəsir. Bu diş ağırdır. O üç qatdır. Yox, belə rənglər belə ağırdır, ağır sayadı. Belə, belə bir şeydir. Nə bilim? Yəni, mən seçsəydim, ortadakini, Aydanın əlindəkini seçərdim. Hər birimiz müxtəlif cürə qolbaq hazırladıq. Bir tək Aydanın qolbağı, xanım seçilmək həvəsində olan xanım seçildi. Amma bizə necə göstərmişdilərsə, o formada eləyə bilərdik, eləməliydik də. Çünki nümunə necə göstərilirsə, elə eləməliydik. Günayın qolbağı 2 dəfə qola keçir, məndə 3 dəfə, Aydada 1 dəfə sadəcə o hörüyü ilə biraz seçildi. Amma məncə o elə də böyük bir şey deyil, çünki bizə də göstərsəydilər və desəydilər ki, elə et, elə etmək məcburiyyətində idi və elə etməliydik. Yəni, Ayda, böyük bir şey kəşf eləməmsən. Məncə Elmira xanım belə, deyəcək, belə də, belə də, belə, belə bir şey deyəcək. Əslində, gözəl nəsə eləmək olardı, qızlar. Sadəcə, biraz özünüzü işə vermədiniz. Bax, mən burada deyərdim. Eləmək olardı. Hər şey eləmək olardı. Siz sadəcə biraz tənbəllik elədiniz, bilmirəm niyə. Və salam, Lüdvə xanım, çox sağ olun əzizim. Siz çox sağ olun. Lüdvə İbrahimova, Clay Art Lüdvə xanımın əl işlərini sərgidir, sərgi. Məsələn, yerimiz olsa bir sərgi də təşkil edərdim. Görün, nə qədər əl işləriniz İnşallah, var. İnşallah, o da olur. İnşallah, niyə də olmasın. Bəli, əl işləri ilə tanış olmaq istəyirsinizsə, sifarişlər verin. Çox qəşəngdir. Ümumiyyətlə, maşallah, indi üzü yayab turistlərin daha çox cəlb olunan bir belə deyək də fəslidir ölkəmizə. Həmişə gəlirlər, amma Azərbaycan ümumiyyətlə tolerant ölkə olduğu üçün turistləri də sevirik və yaxşı eləyirik. Biz hamını sevirik. Onlar üçün bax hədiyyələr alıb verə bilərsiniz. Yox, əgər hədiyyə istəmirsiniz, üstündə də 5 manat qoyun, satın. Niyə yox? Belə. Çox sağ olun Lüdvə xanım. Siz çox sağ olun qızlar. Sağ olun, təşəkkür edirəm. Sizə də uğurlar, qızlar. Həqiqətən də bunu belə toxumağı çox istəyirdim. Arzusundaydım. Minnətdaram sizə, çox sağ olun. Bax belə. Qızlarını da öyrədərsiniz. Və salam, yaylığa keçirik. Bir yaylıq mahnısı oxuyun, görüm qızlar. Yaylığını aldım oda. Göz yaşımı sildim ondan. Dedim gələr, qaytararam. Gəlmədi, ağlattı məni, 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 niyə bala? Yaylıq yaman ağlattı məni, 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 bala söz verib ağlattı məni. Bu mənim bir zəhrəmədi özümə. Məni, yabalam. Neyse, bağladıq. Bugün həftənin birinci günü yaxşı başladıq, pozitiv başladıq. Qızlarımızla həyətdə yaxşıca sarı kök çəkdik, çubuqlarını əlbəttə rəndələdik.
Hatta hurtukka tuk tappa dorab tuppa durub və nəhayət stiotu da qara stiotumuza döyəşdiyib qoyduq o tərəfə. Əl işləriniz var indi Elmira xanım baxacaq, amma bugün mətbəximiz daha rəngarəng oldu. Çünki 3 qızla bərabər onların doğmaları da yarışırdılar. Və 3 fərqli mətbəx, biri plov dəmlədi, biri belə tərəvəzli, kələmli, köklü, kotletli yemək pişirdi, o birisi də ki, doğğa. Doğğanı çox qəşəb bulamışdı. Rəngi rufu, hamısı yerində idi. Bu mənim fikrimdir. Mən bir az da dadım isti-isti. Çox xoşuma gəldi. İndi bilmirəm, Elmira xanımın xoşuna gəlib ya yox. Hər halda öz fikrimi bildim. Çox sağ ol, dadlı idi. İndi görək qızlar nə verib, nə veribdi. Aydaya, Günayda, Zeynəb də 4 verib. Niyə? Belə hər şey qaydasındadır. Bir balaca duzu yox idi. Bir balaca duzu, amma yaxşı idi. Hə. Yəni duzu yox idi. Bir də mama əli dəymişdi. Yəni amma keçən dəfə ki bir şey deyim ki, keçən dəfə hazırladığı doğa daha dadlı idi. Yox, nəzərə al ki, ayda özü qəşəng doğa bişirir. Bilirəm, yəni amma keçən dəfə ki daha dadlı idi. Günay, Zeynəb sənə 3 verib sənin plovuna. Ayda 4 verib. 3 niyə verdin? Çünki plovuna 3 niyə verdim? Birincisi əti də, düyüsü də şit idi, yağı az idi və düyü quru idi. Niyə demədin? Bu nə plovdur? Yağ gətir. Niyə demədin? Zeynəbə də hər iki qız 4 verib. Zeynəbin yeməyi də maraqlı idi. Maraqlı idi, bilmirəm. Dadı necə idi? Necə idi qızlar dadı? Duzluydu. O kotlet idi də, hə Zeynəb? Yəni kotlet deyə bilərsən, lülə kotlet deyə bilərsən, nə istəyirsən de. O lülə kimi idi, hə. Biraz duzluydu. Aha, amma, kələm. Kələmi də ki, belə də nə bilim, necə idi? Günay, necə idi Zeynəbin yeməyi? Kələmi yaxşı idi, amma əti yox. Yox, əti yox, nə? Əti elə bir ki, içi tam pişməmiş idi. Belə, ümumi vəziyyət budur. Digər işlərinizi də Elmira xanım baxacaq, indi əl işi də əlbəttə digər ölçü vahidində deyəcəksiniz kim nə qədər nə çəkib və əlbəttə ki, mətbəx də bizim üçün çox önəmlidir. Buyurun, Elmira xanım. Çox sağ olun, Mətanət xanım. Gətirin, görün qolbaqlarınızı. Verin mənə. Zeynəb, bunu deməsən ki, qolbaqdır, mən ilk bilmərəm. Təsbiyə oxşuyur, daha çox. Muncuqdur, prosto düzübsən. Sadəcə olaraq düzübsən yan-yana, vəssalam. Yəni, mən deməzdim qolbaqdır bu. Elə bu da onun kimin. Yəni, qolbaqlıq burada heç nə hiss eləmədim. Mən sizə nə dedim? Dedim? Nə bilim? Adicə, muncuqdur, düzübsüz yan-yana. Ay, sağ ol. Burada toxunuşlar gedib. Bu başqa məsələ. Bu artıq işdir. Bəli. Amma bizə onu demədi də, xanım bizə demədi. Mən bilmirəm, nə deyibsə. Orada xanımın əlində olanı göstərirdi. Yox, o dedi ki, sırf qolbaq eləyim, imeyini toxumalı qolbaq etməyim. Bir dəqiqə, bir dəqiqə. Sırf qolbaq budur. Bizə göstəriş verilən qolbaq, yox, bizə verilən qolbaq başqa bir şeydir. Düzdür, bizim kimi deyildi, balacaydı, tutaq ki, belə idi. Qızlar, belə bir şeydir. Əl işi, fantaziya, yenə deyirəm, fantaziyanıza uyğun elədi də, neynə bir şey? Amma mən bir dərə söyləyəm, yəni belə, yəni indi müasir gənclər belə istifadə edir. Müasir gənclərdən danışmırıq, biz qolbaqdan danışırıq. Mən də müasir gənc qolbaqdır. Dükkana getsəm, qolbaq almaq istəsəm, baxacam ki, bu nə gözəl toxunub, müxtəlif rənglər çalarları var, bunu alaram. O, adicə muncuqdur, yan-yana düzübsən vəssalam. Orada iş yoxdur. Əslində, Əmrə xanım, iş yoxdur. Orada sən iş görməyibsən, mübahisə eləmə. Sən iş görməyibsən, adicə sapa düzübsən vəssalam. Elə də Günay, sapa düzüb vəssalam. İş budur. Bizə elə göstərilməmiş, amma demişlər, düzün artıq. Bu artıq bizim zövqümüz idi, misal üçün. Neçə muncuq, hansından sonra hansı. Bunların hamısı önəmli və yadda qalacaq bir şeylərdir məncə. Canın sağ ol, təbii ki. Nəyi yadda qalacaqdır? Muncuq düzmək yadda qalacaq? Yox, yəni hamısı eyni muncuq elə bir dənə sapa düzməmişəm axı, burada elə deyiləm. Hə, ayrı sapa düzübsən, amma mən görmədim ayrısını. Burada neçə dənə muncuqdan istifadə edəm. O nə dəxli var, sən hamısını bir-bir sapa düzüb veribsən, bu qolbaqdır. Mən Elmirə xanım razıyam. Yəni o qolbaq deyil. Muncuqlardır, oradan onu götürdüm, bunu burada bir sapa gedəm. Axı, bizə sırf deyilmədi ki, belə hörün. Dedi, sırf muncuq düzü. Elmirə xanım, mən soruşdum, dedim, necə eləyəcəklər? Dedim, kim istəsə belə də eləyə bilər.
Lütfiyə xanım belə dedi ki, o da başladı Ayda da bu cür eləməyə. Çünki toxuyurdu Ayda. Mən gördüm, toxur, siz də düzürdünüz. Ona görə dedim ki, biraz fantaziya işlədin. Orada bilmirəm. O qədər qəribə mıncıqlar vardı. Yəni, nəsə bir şey eləmək olardı. O artıq düzdür. Bilmirəm, mənim məraqlı o gəldi. Mən onu eləməyə saydım. Mən də elə saydım. Bu belə, bu sizin düzdüyünüz mıncıqlar. Nə qədər sarı kök çəkibsən, Ayda? 3 qram sarı kök çəkmişəm. 12 qram da istiot duymuşam. Niyə artıq çəkə bilmədi? Çünki, bilmirəm, nəsə o qədər... Eləyəm mən? Hə, 5 dəqiqə ərzində onu eləyə bildim. Sən necə günay, nə qədər eləyibsən? Mən də heç eləyə bilmədim. Heç eləyəm mən, düz eləyibsən. Sən Zeynəb? 3 qram sarı kök, 15 qram istiot. Bu sizin bugünkü əl işləriniz və... Sarı kök çəkibsiz, istiyot döymüsüz. Hə, mətbəxtdən başlayaq. Bugün mətbəximiz çox maraqlı oldu. Yəni, sizin doğmalarınız da oradaydı. Onlar da müəyyən qədər göstəriş verdilər sizə. Təbii, köməkdir. Bilmədiyiniz şeyləri onlar yəqin ki, xatırlatdı. Ayda, çox gözəl döyüq eləmişdim. Afərin, mənim çox xoşuma gəldi. Çox yaxşı idi. Günay düyün çi idi, diri idi. Yaxşı dəm almamışdı. Duzu biraz kəm idi, bu öz yerində. Əti də bu döşəmə plovudursa, bunun altında olmalı idi. Yox, qaralı plovudursa, qarası ilə bir yerdə pişməli idi. Sən onu qızardıb qoyursan üstünə, alçalar da pişirib yanına düzübsən, mən yəni o cür plov görməmişdim. Yəni, bu mənim üçün yenilik oldu. Yox, olan şey deyirəm də, yəni gördüyümü deyirəm. Adını mən qoya bilmədim, nə? Langislov. Hə, də belə bir şey. Belə. Zeynəb yaxşı idi səndə. Kələmin də yaxşı idi, dadda çıxmışdı. Ətin də pis deyildi, mənim xoşuma gəldi. Dadı duzu xoşuma gəldi, yaxşı idi. Bu da sizin bugünkü işləriniz, zəhmət olmasın. İş tarixçəniz. Bugün yaylıq. Ay, deyə çıxacaq. Təbii ki. İkinci yaylıq. Zeynəbə çatacaq. Gəl sən. Təbii. Afərin. Bugünkü bu qədər qızlar. Mən əslində bir söz deyə bilərəm. Buyur. Mən əslində iştirak edəmək istəmirəm. Onsuz qızlar çox narahatçılıq yaradır ki, Günay niyə bizlə finala qaldı ki? Səbəb nədir? Onların işi deyil. Xeyr, mən əslində qalmaq istəmirəm. Niyə? Xeyr, qalmaq istəmirəm. Hər birinə də uğurlar arzulayıram. Əslində, mən ürəkdən deyirəm, Zeynəb istəyirəm utsun. Səbəb o da günah. Yox, həqiqətən qalmaq istəmirəm, çünki bilirsiniz niyə? Birincisi Ayda, bura yarışmadı. Sən, xeyr, xeyr, sən çox deyirsən, niyə günah qaldı, əşi yaxşı ilə də qaldı. Onun işi deyil günah. Əslində, yox, yox, əslində mənim toyum olmasaydı, mən qalardım, necə lazımda iştirakı eləyərdim. Məni tanıyan bilir ki, mən necə evdar qızam. Bəli, Günay, heç kimin deməklə sən burada qalmırsan. Yox, yox, elə deyil. Heç kim deyə bilməz ki, niyə qaldı. O, biz bilərik niyə qaldı. Yox, bəs ona görə də mən əsəbləşirəm. Nahaq yerə. Xeyr, yox. Zarafat eləyir də indi. Yox, elə deyil, elə deyil. Niyə qaldı, niyə qaldı. Yaxşı, onda niyə deyirsən mən? O, bu işləməyin qabağında. Onda niyə deyirsən, demədə. Mənim dünən orada
Belim sınır gerekirəm. Çünki niyə istəyirəm mən qalib olmaq? Ay bacı, istəyirsən, sən olsun, yaxşı eləyirsən, sən qalib olacaqsan. Niyə deyirsən? Bir şey var ki, bu insan gəlib bu 4 həftəni çatdı. Finala qədər bizlə gəldi, çatdı. Şans deyirəm bir şey var. Mənim ona adiyyatım yoxdur, özü bilər. Amma mən orada bir şey vurguladım. Dedim, bu gəldi, bu günə çıxdı. Mən şokdayım. Amma mən kiməm ki, məndən böyüklər var. Bunu məsləhət görən insanlar var. Mən o sözü dedim. O iştirakçı da onun yerində mən də olsam. O elə deyir. Mən dedim, mənə maraqlıdır. Sən işi görmə. Gəldim bu günə çıxdım. Axı mən bu işi mənim qolum sınır, belim sınır. Mən bu boyda işləyirəm. Mən də gəlirəm, sən də gəlirsən. Həftə analarla davam etsin. Yəni, böyüklərlə, valideynlərlə davam etsin. Məsələ qayıtdım. Məqsəd oydu. Mən onunla belə də qayıtdım, dedim ki, üzr istəyirəm sizdən dönə-dönə. Onunla belə də qayıtdım, dedim ki, bu mənim fikrimdir. Mən belə düşünürəm, amma məndən böyük insanlar var ki, onların da öz fikirləri var ki, yəqin o fikirlərə görə qanun işin qaydası var, qanunu var. Yəni mənim mənə məxsus olan fikrə görə mən dedim ki, xeyr ola, mən işləyim. Mən də gəlib, o işləməsin, o da gəlsin. Təbii ki, mənim yerimə kim olsa bunu deyər. Birincisi, mən işləməsəm, mən üçlüyə gəlib çıxmazdım. Burada sofili, pərili bir şey yoxdur. Başa düşürsən bunu? Mən işləməsəydim, mən 2016-cı ildə ikinci yerə çıxmazdım. Bunu yaddan xeyr, nə şansı? Nə danışırsan, ey səni? Çox özüm, sən bax, sən şey elədin, özümü, qıraqda hesab elədin özümü. Sən qoçaqsın, Ayda, bacarıqlı qızdı Günay, elə deyəsi olmuyor. Özə çox güclü rəqiblə qalmışdı, Jalə ilə. Sadəcə o qız məndə bir şeydə fərqli oldu, əl işində. Hə, düz. Əl iş, o da mənim gözümün zəifliyidir ki, mən bir də o zaten bu işlə məşğuldur. Əlbəttə ki, gəlsin Lüdmilə xanım otursun, sən də otur. Sən yaxşı eləməyəcəksən, o yaxşı eləyəcək. Başa düşürsən onu. Çünki o xanım əl işinə məşğuldur. O ona görə məndə onu qalib gəldi. Sakin, o nə deməkdir? Elmira xanım, nəsə əlavəniz var? Yox, bu qədər. Bir daha fikirləş və qərarını tamaşaçılar da gözləyir. Çünki yaylıq və verilişin bitməsinə az qalır. Vəssalam. Bura yarışdır və qərarını bir daha açıqlaya bilərsən. Gedirsənsə yaxşı yol, qalırsansa bizə çox xoşdur. Vəssalam. Qalırsan. Qalır. Vəssalam. Siz də qalın. ATV kanalındasınız. Baxın.